Mübariz Mensimov, Palmali Holding şirkətinin prezidenti. Mən çox şanslı biriyim. Xeyriyyəçi, vətənpərvər və sadə Azərbaycanlı. Rəhmətli dedəm deyirdi, kişi-kişi kimi yaşamalıdır. Onun haqqında heç vaxt eşitmədikləriniz. Həm də uşaqlıqda o anlar xatırlayıram. Bilmədikləriniz. Həyat prinsipində hər zaman oldu. Və görmədikləriniz. Çiyinlərində övladını ucaldan atanı, çiyinlərində yola salan oğul. Mənim üçün həyatda bir örnək idi. Və övladlarında dəyərləri yaşadan ata. İlk dəfə Mübariz Mənsimovun həyatı olduğu kimi Mübariz Zirvəsi 4 serialı sənədli filmdə. Hər bir insan öz həyat yolunu zəhməti və dəyərləri ilə salır. Zəhmətə qatlaşan, dəyərlərlə yaşamağı həyatının mənası seçən insan özü öz zirvəsini yaradır. İnsanın mənəvi dəyərlər dünyası zənginləşdikcə, təkmilləşdikcə, onun dayandığı məqam daha da ucalır. Hər bir zirvə özünə görə yüksək, gözəl və möhtəşəmdir. Amma çoxları onu çiyinlərində saxlayan gövdəni görmür, ona fikir vermir. Bu, dağda da belədir, insanda da. İnsan zirvəsinin söykəndiyi gövdə onun atası və anasıdır. Onlardan aldığı tərbiyə, bu tərbiyə ilə ona ötürülən mənəvi dəyərlərdir. Zirvələrə aparan yolun təməlini qoyanlardır, ata və ana. Qurban ata və Zümrüd ana. Qurban kişi sadə fəhlə, Zümrüd ana evdar xanım olub. Bundan yüksək vəzifə, post, status onlar daşımayıblar. Yeganə vəzifələri olub, valideyn. Və onu layiqincə yerinə yetirmək üçün əllərindən gəlini ediblər. Sadə qəlblərində daşıdıqları dəyərləri övladlarına ötürüblər. Nəticə, Mübariz adlı əsərin müəllifləri, əllərinin qabarı, yuxusuz keçirdikləri gecələri, o ağır valideyn məsuliyyəti yükünü ömürlük çiyinlərində daşımaları ilə Mübariz adlı zirvəni yaradan bu iki insandır. Mənzildə insana rahatlıq verən bir sükut var idi. Təxminən 5 dəqiqə idi ki, pəncərədən Bosfor boğazından keçən gəmilərə, tankerlərə, bir sözlə dənizə baxırdı. Xəyallar o qədər uzaqlara aparmışdı ki, bizim gəlişimizi heç hiss etmədi. Gəmiləri seyr edirəm. Gəlib keçən gəmilər genəldə dənizə baxmağı sevirəm. Onun dənizə məhəbbəti buradan, bu binanın 5-ci mərtəbəsindəki mənzildən başlayır. İndi bura Bakı şəhərinin Çobanzadə küçəsi adlanır. Amma 1968-ci ildə buranın ünvanı Tələbələr küçəsi 59 idi. 68 sənəsində biz ora taşındıq. 68 sənəsində də Mübariz dünyaya gəldi. Adında atam həmən gecə futbolda Mübariz adlı bir oyuncumuz. Gol vurdu. Atam da ona görə onun adını Mübariz qoydu. Çox mükəmməl bir gecə idi, çox sevincli idi. Həmin gecə martın 22-si idi. O gecə Mənsimovlar ailəsində Mübariz adlı bir səhifə açıldı. Anası Zümrüd xanım evdar qadın. Atası Qurban kişi Bakı limanında quru yüklərin daşıması ilə məşğul olan fəhlə idi. Həm atam dənizçiliyinə məşğul idi. Düzdür, quru yük daşımada işləyirdi atam dənizdə. Mübariz o vaxtdan elə dənizi sevən olub. Saatlarla suyu vannanı yəni doldurub, orada bütün günü tökürdü oyuncaqları, oynayırdı. Körpə vaxtından elə olub, dəniz sevən olub. Elbisə mandallarını tökərdi şpilkaları. Onlardan gəmi düzəldirdi çox uca maket. Çünki o zamanlar indikilər kimi konstruktor yoxdur, heç bir şey yoxdur.
qurardı, rəngarəng də bir də eləyərdi. Bir turuncu şpilka, bugünəcən yadımdadır, yaşlı olan turuncu şpilkalarımız vardı. Bir rəng verirdi. Gəmi düzətmişəm. Anamın bütün ahşap şpilkalarını qırıb, bir gəmi düzəltmişdim o zaman özüm üçün. Suyun üstündə vannada üzdürmək üçün. Anam bir gəldi, paltarlar açmağa, şpilkalar yoxdur. Şpilkalar harada, mən də gəmini kravatın altına saxlamışdım. Amma bu uşaqlıq şıltaqlığının arxasında bir şəxsiyyətin, bir kişinin formalaşması prosesi gedirdi. Bunu heç kim görmürdü, bunu heç kim hiss etmirdi. Heç balaca mübarizin özü də. Əsl kişi olmağı ona öyrədirdilər. Müəllimi ailəsi idi. Yəni, mən çox şanslı biriyim, çünki qurban kişi kimi atam var, zümrütanə kimi anam var. İkisi də əmək, zəhmət, zorluqlarla 9 uşaq böyülmüş bir insanlar. Anam həyatda çalışmadı, çünki 9 uşaq vardı, yetişmirdi. Zaten istəsəydi də çalışa bilməzdi. O vaxtlar nə paltar yuyan maşını var, nə çamaşır makinası, nə bulaşıq makinası, heç nə yoxdur. Anam yazıq qadın, hamısını əllə yuyurdu, pişirirdi. Mən həmişə, hələm də düşünürəm, necə yetişirdi. İndiki arvadlar bir dənə uşaq doğur, yanına bir dənə yanya, bir dənə power, nə bilim, nə vaxt. Belə bir şey yox idi. Bir də kənddən davamlı gələn qonaqlar vardı. Yəni, çox qalabalıq bir ailə idi. Bazara get, xorək pişir, o biri ilə paltar yiyor. Paltar yiyor, maşinim yoxdur, o biri. Evdə, məsələn, bir adam uşaq saxlayır, 9 uşaq. Rahat deyil, hamısı bulab da, idi, Allahın çolaq olub da. Böyle paltar yiyerdim, sarardım. Ev uşağı evdə təribi ana verəcək. Kişi bayırındır, çölündür işləyir. Mən balalarıma yaxşı təribə, nəsiyyət vermişəm, öyüd nəsiyyət vermişəm. Bala, uşaq öz yeri bilməlidir, böyük öz yeri bilməlidir. Salam Malik, Əlik Salam. Evlad özünün yerini bilməlidir. Ki, validin olan yerdə evlad danışmamalıdır. Ortalığa girməmalıdır. Mən uşaqları yaxşı təlim tərbə elədim. Həqiqi, həqiqi. Bizi bu binədə basmıdır, 59-cu binədə. Oğlanlar hamısı piyanoska, naşaq olur. Bu qoymadı, o uşaqlar onlara qarışdı. Üç tane oğlum vardı, heç biri qoymadı, onlara qarışdı. Onlar atalarını elə qorxur, deyilir Allah hamısı oğlanlar. Nə oğlanlar, qızlar da. Atalar da çox çəkinirdilər. Validində gərək təribə olsun. Validin gərək uşağın qabağı pırabı buraxmasın. Tərbiyə övladlara valideynə hörməti öyrətməkdən başlayır. Biz bu kadrları İstanbulda, Mübariz Mənsimovun evində lendə almışıq. Burada ancaq bacılardır, süfrə arxasında. Süfrənin başında isə ata və anadır. O zaman qardaşları Mübariz də hələ işdəydi. Qardaş və bacıların hər biri artıq valideyn, ata, ana, öz ailələrində söz və qərar sahibidirlər. Amma buradakı mühitdə onların hamısı övladdır və onlar bunu pozulmaz qanun kimi beyinlərinə həkk ediblər. Bu, övladların valideynlərə, onların sözü və varlığına hörmət mühitidir. Atamızın evə girişi qurbağa gölünə daşı atıldı, səsimiz çıxmazdı. Qonşular belə deyərdi ki, bu 9 uşaq bu evdə necədir səsləri gəlmir. Biz atamızdan o qədər qorxurduq. Atamın o zəhmi, o duruşu, bir baxışı bizə yetirdi ki, bitdi yəni. Biz qorxardıq, bizdə bir şey vardı ki, atamız gəldi, bitdi. Atamın tərbiyəsi mübarizə buralara getirdi. Atam demək olar ki, yəni 24 saat içində 1-2 saat üzünü görürdü, görmürdü. Bir işdən çıxıb o bir işə, o işdən çıxıb başqa işə bizi keçindirmək üçün çalışırdı. Ona görə də heç haram yedizdirmədilər bizə. İnancılı insanlardı. Mən çox şanslıyam ki, elə bir atanam var. Qardaşım həmişə onların özünə nümunə götürüb. Atamız zəhmətkeş olub, dəniz limanında işləyib. Halal zəhmətlə bizləri böyüdüb, boya başa çatdırıb. Anam da
Çox uşaqlı ana olub, gecələr yuxusuz qalıb, balalarını böyüdüb, zəhmətkeş olub anamızda. Biz ailədə zaten elə böyümüşdük ki, bir parça yəni nəsə olsaydı, onu mütləq anam aramızda bölüşərdi, hamıya eyni bərabərlikdə yəni onu verərdi. Çünki böyük bir ailə olmuşuq biz. Mamam da həmişə bölürdü, ona görə o uşaqlıqdan paylaşmağa öyrənib. Yerdə otururdu məsəl üçün. Qazan gəlib ortaya qoyulardı, yemək dağılanda. Mən həmişə qazanın dibini sevərdim. Dibi dadlı olar deyə. Həm də uşaqlıqda o anlar xatırlayıram. Necə bir süfrənin başına yığışıb, bacı qardaşlarla bir-birinlə paylaşmaq. Böyüklər ailədə çalışırdı, daha çox balacalar yesin. Yəni, belə bir birlik içində böyüdük biz. Mübariz Mənsimov məktəb yaşına çatdı. Burada təhsil alıb. 70 nömrəli orta məktəbdə. İlk dəfə sinifə daxil olanda, sinif yoldaşları və müəllimləri ilə ünsiyyət quranda o, böyüyə kiçiyə hörmət, birlik, paylaşmaq kimi dəyərlərə artıq yiyələnmişdi. Çox sakit uşaqdır. O, belə onu dindirməsən danışan bir uşaq deyildi. Özü hamısı da bir-birinə oxşuyurdu uşaqlar. Məktəbə gələndə də arıq, cılız, balaca. Baxırdın ki, bax, belə əlində sumkası güclə belə gətirə bilən bir uşaq. Adam belə həmişə deyirdi ki, uşaqlar sakitləşdirdi ki, sakit olun, dalaşmayaq. Çəkirdi, qırağa çəkirdi uşaqlar. Bizdə vardı da indi. O insan məktəb vaxtından elə olub. Heç kimin xətrinə dəyən insan olmayıb. Bax, onu səmimi olaraq deyirəm. Hamı ilə gözəl münasibət qurur. Bizdə kollektivləşməni, məsələn, o təşkil eləyirdi, harasa getmək. Amma bu uşaq nə qədər sakit idisə, bir o qədər də sözünü deyən idi. Qarşısında kimin dayanmasından asılı olmayaraq. Ona görə də tez-tez atamı çağırırdılar məktəbə. Müəllimlərlə də, yəni səhvləri olanda deyirdi həmişə. Heç vaxt səhvləri qəbul eləməyib o yalanları, yəni. Dəstək olub uşaqları, yəni sinif yoldaşlarına zəif olanları belə heç kim toxuna bilməyib onun yanında. Həmişə onlara dəstək olub, arxalarında olub. Şagird Mübariz Mənsimovun içində sən demə böyük bir dağ var imiş. Bu bəlkə də şəhər, bəlkə də ülkə, bəlkə də dünya imiş ki, bu balaca uşaq onu açıb heç kimə göstərmirdi. Daha doğrusu, göstərməsi üçün zəmin, əsas olmalıydı. Günlərin birində belə bir əsas yaranır. Və o zaman yalnız sinif yoldaşları deyil, bütün məktəb Mübarizin həqiqət uğrunda nələrə qadir olduğunu dəqiq bildi. Bir erməni müəlliməmiz var idi, rus dili müəlliməsi idi, Svetlana müəllimə. Onun dərslərini heç sevmirdim. Genəldə çalışırdım, bizim dildə isə şatal eləyək o dərsdən, qaçaq. Çünki durmadan, yəni, daha çox, rus ədəbiyyatı deyir də, biraz erməni ədəbiyyatını anlatmış kimi olurdu. Həmən o rus dili müəlliməmiz, uşaqlar, məsələn, əsas da oğlan uşaqlarını, düzgün cavab verməyəndə, bu müəllimə bu uşaqları təhqir eləyirdi. Biz uşaq olaraq bu təhqiri müəllim təhqiri kimi qəbul eləyirdik. Amma o erməni olduğuna görə onu bizə erməni sayağı deyirdi. Amma biz onu başa düşmürdük. Artıq 8-ci sinifik, bu müəllimə bizi təhqir eləyə gedir, öz oğlanları ilə pis sözlər deyir ki, bizim yanımızda. Bir dənə sinifimizdə oğlan var idi, Əhlimanov İlqar, o da 1-ci Qarabağ müharibəsinin şəhididir, məktəbimizin həyətində onun şərəf lövhəsi var, xatirə lövhəsi. Oğlan biraz qara-qara oğlan idi, biraz da belə sifəti zadı balaca, ona həmişə makaka deyirdi. Bir dəfə oğlanları necə pis tənqid elədisə, həmin müəllimə təhqir elədi, təhqir elədisə, o birisi bizdə bir dənə də Əsədov Mübariz var idi, o da, Azər də, hətta Mübariz də. Artıq dözmədilər bunlar, bunu yaratdılar. Və getdilər müəllimlər otağına ki, bizi bu müəllimdən çıxardın, o müəllim bizə dərs deməsin. Bax, onda Mübarizin bəlkə də birinci dəfə idi səsinin qalxmasını, özünü belə görsətməsini, bilirsiniz, əsəbləşməsini. Bax, mən onda gördüm. Elə o vətənpərvərlik bu uşağın özünün canında əvvəldən varmış. Məktəb illərini uzaqlaşdıqca daha da əzizləşən, müqəddəsləşən o günləri unutmaq qeyri-mümkündür. Sinif yoldaşı Elnarə xanım bunu gözləri ilə görüb. Bizimlə söhbətində dedi ki,
Bir neçə il əvvəl övladı ilə birlikdə İstanbulda Mübariz Məsimovun qəbulunda olublar. Deyir, təəccübləndim. İnsan nəinki sinif yoldaşlarını unutmayıb. Kimin harda və kiminlə bir parta arxasında oturduğunu, kimin hansı fənni daha yaxşı bildiyini elə danışırdı ki, sanki bütün bunlar dünən baş verib. Həm də dedi, o mənə o qədər riyaziyyatdan köməkli eləyib. Mən onda belə, həqiqi belə bəlkə də yadıma düşdü. Heç, o barədə heç vaxt fikirləşmirdim ki, kiməsə köməkli eləyirəm, kiməsə nə. Belə baxdım, dedim, mübarizə sənin yadında o qalıb ki. Dedim, mənim yadımda hər şey qalıb və hamı qalıb. Elə bilməyin ki, mən gəlmişəm, burada oturmuşam ki, hamını yadın, xeyir dedi. Hamı mənim yadımdadır. Kim necə idi, hamı yadımdadır. Əli sahib vardı, inqilab vardı. Bunlar dərsdən qaçardılar, ravanlı. Mən göndərərdi onları getirməyə. Gəlib onları getirərdim. Sinifdə sözün doğrusu, yaxın dostum inqilab yenə də. Əli sahib, biz aynı məhəllənin uşaqları idi. Yalçın vardı. Ən yaxın dostlarım bu üç kişi idi sinifdə. 20 qəpik cibində pul qaba qəpik. Bir misal sor. 5 qəpik, 10 qəpik piraşki idi, nə idi filan. Dörsəm kiminsə pulu yoxdur. Gəlirdi, deyirdi ki, piraşkini böləyik. Ya mən, ya kimsə mübarizdən bölürdü. Bələdçi bir biz mühitdə böyümüşük. Mübariz çox yaxşı insandır. Yəni, insan kimi yaxşı insandır. Ya. Yəni, deməyin ki, bir yerdə böyüblər, neyiniblər, tərif namı ki. Yəni, olduqca, necə deyim, yəni, hər adam onu bacarmaz, o xeyriyyətliyi. Olmaz kimin cibində olurdu, gedirdi, sırası gördü, hə, orada bir evsiz, eşitsiz, az yalavaz bir insan. Tez gedirdi, onun üçün bir mahtıq, doktorski kalbasalar, zatlar var. Hə, o çıköpülü, çörəyə alırdı, qoyurdu arasına, verirdi onu ki, ye. Ya bir limonat pulkası, bir tane paket eləyirdi, hə, verirdi ki, ye. Bütün bunları Mübarizə atası Qurban kişi öyrətmişdi. Atası isə Mübarizin babası Məcid kişinin məktəbini keçmişdi. Məcid kişi Masallı rayonunun Miyənkü kəndində yaşayırdı. Tətil başlayan kimi Mübariz babasının yanına qaçardı. Mübarizin babası, Məcid kişi o qədər əməksevər, öz xalqı üçün, öz torpağı üçün çalışan bir kişi olub ki, ondan bəhrələnən Qurban kişi də o əməksevərliyi davam etdirib. Mübarizdəki olan nə qədər yaxşı keyfiyyətlər var, atasından və babasından ona keçir. Necə əməksevər olmaq lazımdır, xalqına, vətəninə, torpağına, dövlətinə necə bağlı olmaq lazımdır. Mübariz uşaqlıqdan onu görmüşdü, o tərbiyəni almışdı, onunla böyümüşdü. Biz tətilləri hər zaman kəndə qaçardıq. Neçin? Heyvanlara at ən çox sevərdi, onunki at idi. Atlara minsin, atlarla qaçsın, Bakıda atçılıq məktəbinə də gedirdi. Moskvada bir atın bir yarışı vardı, o öz atı ilə getmişdi. Atları çox sevərdi. Ona görə Mübariz Məsimovun atları olan sevgisi də məhz Miyənkü kəndindən başlayır. Bodrumda saxladığı atları çaparkən kənardan onun hərəkətlərini izlədik. Atla elə rəftar edir, ona elə sığal çəkirdi ki, sanki atla söhbət edir, danışırdı. Bütün bunları qızı bəyimdə də gördük. Babamın bana bir çox qatqısı oldu. Hobbilər dışında hani babam at binmeyi çok sever. Ona kimse öğretmedi at binmeyi. Kendisi öğrendi her şeyi. Bütün işi de kendisi kurdu mesela. Yani babadan geçiyor at binme alışkanlığı. Lakin Mübariz Miyənküdə at çapmaqdan da vacib dərslər alırdı. Babasıyla ormana gedib, odun, otlaqlara gedib ot yığarkən Mübariz Məcid kişinin əməksevərliyi, vətənpərvərlik, kişilik barədə söhbətlərini dinləyirdi. 12 yaşına qədər Mübariz hər il ən azı 2 ay babasının yanında olur.
ve onun öğüt nəsihətlərini mənimsəyirdi. Mənim həyatımda ən böyük yönləndiricim dedəm oldu, Məcid kişi oldu. Uşaqlıqdan bir köhnə kişi kimi yaşama, daha bəlkə modern deyil də, köhnə kişi mentalitesiylə tarixə keçmiş Azərbaycanın mədəniyyəti deyəlim, köhnə kişilərin anlayışıyla yaşamağı öyrətdi. Rəhmətli dedəm deyirdi, kişi kişi kimi yaşamalıdır, kişi kimi də ölməlidir. Öləndən sonra rəhmət qazanmalıdır, nəylət dör. Haqq dünyasında hesabını da verməsi lazımdır. Mənim rəhmətli dedəmin Məcid kişinin çox gözəl bir sözü vardı. Qonşunun deyir, toğu gəlib çaşıb sənin ərazində yumurta belə yumurtalasa, o yumurtanı qonşuya geri qaytarman lazımdır. Çünki sən torpağında ola bilər, toğu gəlib sənin hinində yumurta qoya bilər, ancaq toğu səndir, o yumurta haramdır. Biraz belə kaba iş olur, ancaq rəhmətli Məcidin çizdiyi yolla həmişə yaşadım. Haram yeməmək, heç kimin cibinə girməmək, qısqanmamaq, paxıllıq etməmək, gerçək kişi heç bir zaman qısqanc olmaz. Əgər birinin başarısını görürsən, qısqanırsansə, sən başarısız birisən. Birinin başarısını görürsənsə, özü və əgər ikna edirsə, mən bundan daha yaxşı görürəm, bu işi daha da yaxşı eləyərəm, o başqa. Ancaq qısqanmaq, oturub paxıllıq etmək şeylər, bu mənim dedəmin dediyi dillə desəm, kişi öz əməllərinə görə cavab verməlidir, öz etdiyi hərəkətlərinə görə cavab verməlidir. Həyat prinsipimdə hər zaman oldu. O, atamdan da görüb, dədəmdən də görüb o zorluqları, məsəl üçün, atamı bir kərə iş yerində görmüşdür, papa necə işləyir elə? Həmən başına qoyardı ki, bir ərkək yəni doğrudan belə bir iş görə, bir ərkəyin əli qabarıq olar. Dədəmi görərdi aynı şey. Naxçıvanski adına hərbi məktəbə, sonra isə Almaniyaya hərbi xidmətə gedəndə Mübariz Bənsimov artıq Məcid və Qurban adlı məktəbləri bitirmişdi. Ona görə heç kim narahat deyildi. Çətinliklər, əziyyətlər Mübarizi qorxuda yaxud geri addım atmağa məcbur edə bilməzdi. Çünki o, kişiydi. Kişilik məktəblərini keçmiş, əsl kişiyə xas olan bütün dəyərlərə yiyələnmiş insan. O yüzden Germaniyada Brejnev birinci bana o kırmızı pasaport verende dedi ki, get senin yolun açıldı. Gittim, buna dediler ki, salda çıkıp deyip ki, bəs ateş gelip, deyir, ateş buraya necə gelip çıkıp da. Bana demişler, dedi, sen oraya çıkabilmezsen, dedim, ben çıkaram. Çünkü o Sovetler Birliği'nde kırmızı pasaport hükümet vermeseydi gitmek olmazdı. Ben bir beşillikte iki beşillik doldurdum. Kırmızı pasaport aldım Brejnev'in dövründe. Gittim Almanya'ya. Germaniyada onu saxlamaq istəyirdilər ki, orada çalışsın, işləsin. Ancaq Mübariz öz vətənini çox sevdiyinə görə vətəninə geri döndü. Dedi, mən hər zaman ailəmin arxasında olmalıyam, yəni onların yanında olmalıyam. Vətəndən uzaq qala bilmirdi çünki. Ona görə əskərlikdən sonra durdu Azərbaycana qayıtdı. Burada öz işlərini davam etdirməyə başladı. Yəni bacardığı qədər ailəmizə kömək olub hər zaman. Biz Qurban kişi və Zümrüd xanımla Mübariz Mənsimovun valideynləri ilə iki dəfə görüşmüşük. İlk dəfə Qurban kişi ilə söhbət edəndə elə ilk sözündəcə demişdi ki, abala, İstanbul kimi gözəl yerdə yaşasam da, heç nə Xəzər dənizinin və Miyənküdəki otun ətrinin əvəzini verməz. Bu insan vətəni ilə nəfəs alırdı və bu sevgini də o, oğluna ötürmüşdü. Mən qurbanam yaradanın adına, çağırıram, əli gəlsin imdadıma, dadıma.
Onu bil ki kalem alsam alime, gurbet edeceğim vermene benime, hayda da. Oğulla atanın ünsiyyəti. Necə ata olmalısan ki yaratdığın, zirvələrə qaldırdığın bir övlad sonra sənin qarşında diz çöksün, başına sığal çəksin, nazınla oynasın. Necə zirvə olmalısan ki, nə qədər ucalarda olsan da yenə də ata zirvəsinin səndən hündür olduğunu qəbul və etiraf edəsən. Budur, deyərlər. Bunun adı həyatdır, kişi həyatı. Bu bir missiyadır. Bu elə bir yoldur ki, bir insan həyatı ilə bitmir. Bu yol əbədidir. Çünki Qurban Mənsimovun həm kişi, həm də ata kimi oğlu mübarizə ötürdüyü dəyərlər ölməzdir. 20 iyun 2023-cü ildə övladını çiyinlərində əllərinin qabarı ilə göylərə qaldırmış sadə fəhlə Qurban Mənsimov oğlunun çiyinlərində sonuncu mənzilə yola salınırdı. Fotolarda həmişəki kimi 3 nəfər deyil, artıq 2 nəfər, ana və oğul dayanırlar. Amma burada ata da var. Onun oğluna bəxş etdiyi mənəvi dünyanı bu fotodakı hər cizgidə görmək olar. İndi ata öz atasının missiyasını davam etdirir. Bu onun yoludur. Mübariz Qurbanoğlu artıq körpüdür. Keçmişlə gələcək, ulu baba, baba və nəvələr arasında olan körpü. Mübariz Qurbanoğlu dəyərlərin ötürücüsüdür. Onun övladları ilə danışarkən sanki Mübariz bəylə söhbətlərimizin təkrarını eşitdik. Çünki dəyərlər heç vaxt dəyişmir. Mən babamı çox seviyorum təbii. Bütün qalbimlə seviyorum, nasıl olsa benim babam. Benim babam dünyaya hep iyilik getirməyi deniyor. Hiç kötülük getirməyi de denemiyor. Mesela babam gördü mü insanlar çok borçlu, zorlanıyor. Babam hep onlara destek gönderiyor parayla. O yüzden babamı kötü görenler bence bir daha baksınlar. Babam bu dünyaya hiç kötülük getirmeyi istemiyor ve dünyayı daha iyi yaratmak istiyor. İşteki baba ile evdeki baba bizim için aynı. Çünkü babam
bize nasıl davranıyorsa oradaki talebelere de aynı şekilde davranıyor. Yani farklı davranmıyor. Olabildiğince kendi çocukları gibi görmeye çalışıyor. Çünkü bizim için nasıl bir şey isterse aynı şekilde onlar için de iyisini istiyor. Yani farkı görmüyoruz biz ya da. Büyüklerimize karşı saygı duymayı ondan öğrendik sonuçta. Annemden, babamdan öğrendik. Onun dışında öyle yani. Saygı gören bir insan sonuçta. Bir gurur duyuyoruz onların çocukları olarak. Öyle işlerinden gurur duyuyoruz. Benim babam insanlara yardım etmeyi çok seven bir adam. Şirket hayatını, aile hayatına hiç ayırmayan. Yani şirketi, ofisi ailesi gibi gören, gurur duyan. Yani öyle bir adam. Çocuklar olarak ayakta dik durmamızı öğretti. İnsanlara yardım etmemizi öğretti. İnsanlara saygı duymamızı öğretti. Babam idolümdür, hani herkesin idolü. Bir kahramanımız. Kahramanımız yani. Kendi işimi de kurmak isterim. Ama hani babama yardım etmek de isteriz her türlü. Yani biz seni çok severiz, seninle de gurur duyuyoruz derim. Sen babanı sana öğretti. Nasıl? Babam bana ablalarımı desteklemeyi öğretti. Onlarla birlikte durmayı, cesur olmayı, derslerime odaklanmamı ve daha çok güzel işe öğretti yani. Ablalarımla zaman geçirmeyi, ailemi desteklememi her zaman, her günümle onu öğretti. Sen babana benziyor musun? Ben benzemeye çalışıyorum yani. Cesur oluyorum. Derslerimi başarılı almaya çalışıyorum. Öyle. Baba ben seni çok severim. Hemşe denizci olmak istedim. Hemşe kapitan olmak istedim. Arzum bir denizci olmalıydı. O da kısmet oldu. Geç de olsa kısmet oldu.